Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin ve sallallahu ala seyyidina Muhammed ve alihi tahirin. Mühterem tələbələr, salamun aleykum ve rahmetullahi ve berekatuh. Biz namazların xüsusi ve müştərək vaxtları barəsində qısa tanış olduq ve bunu dedik ki, zöhr namazının bir xüsusi vaxtı var, bir müştərək. Həmçinin əsr namazının. Zöhr namazının xüsusi vaxtı zəval vaxtından 4 rəkət namaz qılmaq miqdarında vaxt keçinə dəkdir. Misal üçün, əgər təsəvvür etsək, bir nəfərin namazı 4 dəqiqə çəkir, yəni 4 rəkətli namazın vaxtı olur 4 dəqiqə. Yəni 4 dəqiqə zöhr azanı sonra bunun, yəni zöhr azanı başlayandan 4 dəqiqə sonra bunun vaxtıdır, xüsusi vaxtıdır. Və o xüsusi vaxta edə bilməz əsrə qılsın, bilərəkdən əsrə qılarsa batildir. Və məğrib azanına 4 dəqiqə qalmış bu şəxs üçün əsr namazının xüsusi vaxtıdır. Belə ki, bilərəkdən bir şəxs zöhr namazını qılmayıb, artıq məğrib azanı gəlir və 4 nə zöhrü qılıb, nə əsri. 4 dəqiqədə vaxt qalır nəyin bitməyinə, əsrin vaxtının bitməyinə. Bu zaman zöhr namazını deyil, əsr namazını vacibdir ki, orada qılsın, sonra zöhrü qəza etsin. Çünki bu onun xüsusi vaxtdır. Zöhrü onun yerində qılmaq olmaz. Bu xüsusi vaxtdan məqsəd budur. Xüsusi vaxt hər yerdə fəzilətli vaxt demək deyil. Ona görə də, inşallah biz fəzilətli vaxt barəsində danışacaq, ona görə də belə deyil ki, biz əsr namazını saxlayaq, məğribə 4 dəqiqə qalmış qılaq fəzilətli vaxtını xeyir. Düzdür, zöhr namazı üçün əvvəl vaxt olduğu üçün fəzilətlidir. Amma sondan əsr namazının xüsusi vaxtı onun fəzilətli vaxtı deyil. Bunun arasında olan vaxt müştərəkdir. Yəni, artıq xüsusi bir namaza xas deyil. Orada zöhrü də biz qıla bilərik və əsri də qıla bilərik. Və bu şərtlə ki, əlbəttə tərtib riayət edilməlidir. Yəni, zöhr əsrdən öncə qılınmalıdır. Məğrib və işa namazının, başqa sözlə, şam və xiftən namazının xüsusi vaxtı nə zamandır? Məğrib, şərii məğrib olan zamandan, şərii məğribi biz ötən dərsdə danışdıq. Şərii məğribin vaxtından 3 rəkət namaz qılmaq miqdarında məğribin vaxtıdır xüsusi vaxtı. Siz təsəvvür edin, biz bunları bütün dərsimizdə hər bir namazın rəkətini təqribən 1 dəqiqə götürürük. Yəni 3 dəqiqə məğrib azanından 3 dəqiqə. Məğrib azanı ki deyildi, 3 dəqiqə bu məğribin xüsusi vaxtıdır. Və gecənin yarısına 4 dəqiqə qalmış, yəni 4 rəkət miqdarında namaz qılmağa vaxt qalmış, bu işanın xüsusi vaxtıdır. Bunun arası müştərək vaxtdır. Bir məsələ də budur. Əgər bir şəxs müsafirdir ki, 4 rəkətli namazları 2 rəkət qılır, onun xüsusi vaxtı əvvəldən və sondan 2 rəkət hesablanacaq. Yəni, zöhrdə əvvəldən 2 rəkət, sonda əvvəldən 2 rəkət. Yəni, 2 dəqiqə, 2 dəqiqədir onun vaxtları. Nəinki 4 dəqiqə. Və əlbəttə ki, təbii ki, məğrib namazında bunun fərqi yoxdur, müsafir olsun və qeyri müsafir olsun. Bir məsələ burada, məğrib və işanın barəsində budur. Əgər bir nəfər bilmədən, məsələn, ya bilərəkdən, əlbəttə bəzilər fərq qoyurlar, biz məşhur nəzərdir. Bilmədən ya bilərəkdən gecənin yarısına dək məğrib və işa namazını qılmadı. Sübh azanına dək, yəni ikinci fəcrə dək, sübh azanına dək, mafiz zimmə niyyəti ilə vacibdir ki, qılsın. Yəni, nə əda niyyəti etsin, nə qəza niyyəti etsin. Bu, məşhur nəzərdir. Əgər biz
bundan öncəki dərsimizdə gecənin yarısını saat 12-nin yarısı təyin etdik. Əgər bir nəfər saat 12-nin yarısına dək namazını qılmırsa, məğrib və işa namazını 12-nin yarısından sonra məğrib namazı qılıram, qurbətən ilə Allah vacib niyyəti etməyəcək. İşa namazı qılıram, qurbətən ilə Allah. Yəni, əda olsa ədadır və qəza olsa qəzadır. Bu da bir məsələ. Əlbəttə, yenə də bunu da ötən dərsdə dediyim kimi müraciət edin, bəzi müçtehidlər fərq qoyubdurlar ki, üzürlü şəxslər üçün gecənin yarısından sonra da ədadır. Məsələn, bir nəfər yuxuya qalıb və yaxud bir xanım heyzdir, gəlib gecənin yarısından sonra pak olub. O, qusulu edəcəkdir, əda niyyəti ilə məğribə işanı qılacaqdır. Bəzi müştəhidlərində rəyə budur. İnşallah müraciət edin, bu barədə nəzərləri, fətvaları özünüz ələ gətirin. Bəs məlum oldu, məğrib azanının xüsusi vaxtı və işa azanının xüsusi vaxtı bunların arasında olan vaxt müştərək vaxtdır. Amma sübh namazı bir namaz olduğu üçün müəyyən vaxt çərçivəsində onun müştərək vaxtı yoxdur. Yalnız, bəli, bir ümumiyyətlə onun vaxtının bir başlanğıcı vardır, yəni xüsusi və müştərək vaxtı yoxdur. Bütövlükdə bu, sübh namazının vaxtıdır. O da ikinci fəcr başlayandan vaxtı başlayır, ikinci fəcr, sadiq fəcr. Yəni, dediyimiz kimi, sübh azanına yaxın bir ağlıq yaranır, məşriqdə gün çıxanda qalxır bizim başımızın üzərinə tərəf, sonradan o yayılmağa başlar. Yayılanda ikinci fəcirdir, qalxanda birinci fəcirdir, ikinci fəcrə sadiq fəcr, birinci fəcrə kazib fəcr deyirlər. Bu ikinci fəcirdir, yəni sadiq fəcrə sübh azanının vaxtı başlayır. Nə zamana dəkdir? Gün çıxana qədər bu ədadır. Ondan sonra lazımdır ki, qılmayıbdırsa qəzanı yedilsin. Amma fəzilətli vaxt nə vaxtdır? Fəzilətli vaxt budur ki, biz müstəhəbdir həmin vaxtda namazı qılasan və bunun savabı da artıqdır. Zöhr və əsrin fəzilətli vaxtı, zöhrün fəzilətli vaxtı müəyyən miqdardır. Ondan sonra fəziləti gedir. Zöhrün fəzilətli vaxtı başlayır nə vaxtdan? Namazın əvvəl vaxtından, yəni azan deyiləndən fəzilətli vaxtı başlayır və hər nə qədər əvvələ tərəf biz namazı qılmışıqsa fəziləti daha da artıqdır. Onun fəziləti şaxisin, o kölgə şaxis qədərində olana dəkdir. Məsələn, biz nə dedik? Dedik ki, zöhr namazının vaxtını təyin etmək üçün bir şaxis, bir ağac, düz sancırıq misal üçün ağac ya dəmir bir düz yerə, hamar bir yerə. Məşriqdən günəş çıxır, bunun kölgəsi düşür məğribə. Günəş bunun üzərinə gəldikcə bunun kölgəsi azalır. Siz təsəvvür edin, 1 metr bu şaxəsin ölçüsüdür. Və günəş bunun başının üzərində duranda artıq o qədər azalır, gəlir son həddinə çatır. Təsəvvür edək, bunun son həddi 20 santıdır. 20 santıdır. Əgər bu sonradan öz miqdarına qədər uzanarsa, yəni 1 metr 20 sant qədər olarsa, o zamana dək bunun fəzilətli vaxtıdır. Yəni bunun son həddi oldu 20 sant. Sonradan başladı uzanmağa, özünün misli qədər uzandıqda, artdıqda, özünün misli qədər artdıqda bu olur zöhr namazının fəzilətli vaxtı, bu vaxta dəkdir. Və əsr namazının, bəli, xüsusi vaxtını, əsr namazının fəzilətli vaxtı başlayır, zöhr namazının xüsusi vaxtından sonra başlayır, fəzilətli vaxtı hansı vaxta dəkdir? Bu dediyimiz şaxis 2 bərabərə çatarsa, yəni 2 metr 20 sant olarsa onun fəzilətli vaxtı artıq ötür. Ondan sonra fəzilətli vaxtı ötür. Amma məğrib namazının fəzilətli vaxtı. Məğrib namazının fəzilətli vaxtı xüsusi vaxtından o vaxta dəkdir ki, xumrı-yı məğribiyyə aradan gedə. Bir xumrı-yı məşriqiyyə varmızdır, bir xumrı-yı məğribiyyə. Ötən dərsimizdə də dedik, gün batdıqdan sonra məşriq tərəfdə bir qırmızılıq
yaranır. O qırmızılıq aradan getdikdən sonra məğribin vaxtıdır. Onu Xomreyi Məğribiyyə deyirlər. Eyni zamanda onu Xomreyi Məşriqiyyə deyirlər. Məşriqdəndir. Eyni zamanda bir məğrib tərəfdə də, gün batan tərəfdə də bir qırmızılıq var ki, gün aşağı düşdükcə, daha da batdıqca o qırmızılıq azalır, sonda aradan gedir. Buyururlar, məğrib o nə qədər ki hələ orada var, məğrib namazının fəzilətli vaxtıdır. O aradan getdikdən sonra məğrib namazının fəzilətli vaxtı gedir, amma eyni zamanda vacibdir boynumuzda, günahdır deyil, vacibdir ki, onu qılaq. Amma İşanın fəzilətli vaxtı, işanın fəzilətli vaxtı başlayır məğribin fəzilətli vaxtı bitdikdən sonra. Tamam olduqdan sonra, qurtarıqdan sonra. Məğribin fəzilətli vaxtı nə vaxt qurtarır? Xomreyi Məğribi aradan getdikdən sonra. İşanın fəzilətli vaxtı başlayır o zamandan. Nə qədər ki, gündən üçdə bir hissə, gecədən üçdə bir hissə keçinədək. Biz ötən dərsimizdə gecənin yarısını təyin etmək üçün misal vurduq. Dedik ki, saat əgər 6-da günəş batırsa və sübh azanı, günəş qrub edir saat 6-da, sübh azanı da saat 5-dədirsə, 11 saat gecədir. Onun yarısı 5 saat yarımdır. 12-nin yəni tən yarısı 5 saat yarımdır. 5 saati yarımı gəlsək 6-nın yarısının üzərinə edir 10 saat 12-nin yarısı. İndi siz bunu 3 hissəyə bölün. 11 saati 3 hissəyə bölün. O birinci hissə getdikdən sonra, üçdə bir hissəsi getdikdən sonra məğribin işanın da fəzilətli vaxtı bitir. Amma sübh namazının fəzilətli vaxtı sübh azanı deyilən vaxtdan hava açılana qədərdir. Hava açılana dək onun fəzilətli vaxtıdır. Lakin ixtiyarımız var, biz onu günəş çıxana dək qılaq. Amma yovmiyyə namazlarından başqa namazların dediyi ki, xüsusi vaxtı yoxdur. Onların vaxtı qalıbdır nəyə? Hadisənin baş verməsinə. Ki, inşallah danışacağıq, onlar üçün müəyyən bir vaxt təyin edilir, edilmir. Çünki bəziləri üçün o hadisə baş verdikdən sonra müəyyən vaxt təyin edilir. Ona görə o vaxt daxilində qılınarsa ədadır. O vaxt daxilində xaric olarsa qəzadır. Məsələn, günəş tutulma, ay tutulma kimi ki, müəyyən vaxta tutulur bu, müəyyən vaxta açılır. Amma bəzi hadisələr vardır ki, onun üçün vaxt müəyyən deyil, zəlzələ kimi bir anda, bir neçə saniyədə olur, bitir və şimşək çaxması kimi bunların qəzası yoxdur. Kamil olaraq ədadır. İnşallah ayət namazının barəsində danışacağıq. Və sair namazlar da həmçinin ki, xüsusi vaxtları yoxdur. O, işin qarşıya gəlməsinə aiddir. Məsələn, böyük oğlun boynunda atasının qəza namazı. Artıq bunun ədası yoxdur bu. Həmişə qəzadır ki, qəzadır. Çünki atasından keçib. Bəs hərəsini öz yerində inşallah söhbət etmək lazımdır. Namazın vaxtlarının hökmləri barəsində bir neçə məsələ oxuyaq və bir məsələni bəyan edək inşallah. Əgər bacarsaq, bunu bitirə bilsə, yaxşı olar. Əgər insan bilərəkdən namazını vaxtdan qabaq qılarsa, bu namaz batildir. Əgər bilmədən səhv edibdirsə, yəni ümumi şəri qanunlara əsasən elə bilibdir ki, vaxt daxil olub. Məsələn, ya yəqin edib, ya iki adil şəxs buna deyib ki, namazın vaxtı daxil olubdur, bu da durub namazı qılıb. Sonradan məlum olub ki, namazın vaxtı daxil olmayıb, bu neçə cürdür? Biri budur ki, sonradan bilir, ya namazın arasında bilir ki, namazın vaxtı daxil olmayıb, namazı batildir. Və namazdan sonra bilir ki, bu birincisi. İkincisi budur, namazdan sonra bilir ki, qıldığım namaz bütövlükdə namaz vaxtından qabaq olub, bu namaz da batildir. Amma iki yerdə səhihdir. O nə zamandır? Namazın daxilində əzanın bilməsini bilir ki, namaz daxil oldu və bir neçə rəkət düşüb namazın daxilindən xaricə, yəni əvvəlcədən daxilindən qabaq qılmışam, namazın vaxtından qabaq qılmışam. Namaz səhidir və ya bu sonuncusu ki, ikinci səhi olan yerdir, namazdan sonra bilir ki, namazın bir hissəsi namazın xaricinə düşüb, bir hissəsi namazın daxilinə düşüb. Belə olan yerdə buyururlar ki, namazı səhidir. Vaxtımız sona yetdi, inşallah növbəti dərsimizdə biz namaz qılanın libası barəsində söhbət edəcək. Diqqətinizə görə təşəkkür edirik. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Hamdika ya ilahi.
قولي وجئتك خاضعا ربي فكن لي فإن لم تعف عن ذنبي فمن